Şəhər qalasını görüşətməklə yığılmasının önünü almalıyıq. İranda var olan bütün dillər milli dillərdir. Salamlar, hər vaxtınız xeyr. Günəy Azərbaycan türkçüləri və Urbiya şəhərinin Mədrisdəki nümayəndələri Hamşəhri qəzetasının yazısına etiraz etdilər. 5 yanvar günü, Bəhman ayının 21-də, Batı Azərbaycanın həmsəhri qəzetəsi Zəhra Xəlzinin yazarlığı ilə "Araməşdər Şimal-Qərb" adlı məqalə yayınladı. Yazar məqalədə Urmiya şəhərinin keçmiş tarixini təhrif edib, Kürt-Erməni şəhəri olduğunu söyləyibdir. Eyni zamanda bu məqalədə Urmiya şəhəri cəmiyyətinin yarısından çoxunu Kürt deyə qələmə alıbdır. Həmşəhər qəzetasının yayınladığı bu məqalə sosial mediyalarda günəy Azərbaycan türk xalqının və Urmiya şəhərinin məclisdəki nümayəndələrinin tepkilərinə və etirazlarına səbəb olubdur. Urmiya şəhəri məclis nümayəndəsi Nadir Qazipur Azərbaycanın kimlik və tarixinin cəl olmasını təhammül etməyəcək dedi. Hadi Bəhadori Urmiya şəhəri hər zaman türk şəhəri olub və türk şəhəri qalacaqdır, dia söylədi. Ruhollah Hazratpur Həmşəhri qəzetəsinin yazısı Azərbaycan tarixinin naşıcasına cərlətməkdir dedi. Eyni zamanda Urmiya şəhəri nümayəndələri Həmşəhri qəzetəsini məhkum edib, qazai orqanlardan bu məsələyə yetişilməsini və qəzetə sorumlusu və məqalə yazarının Azərbaycan türk millətindən üzri istəmələrini istədilər. Cənubi Azərbaycanın mədəni və kültürel sahəsində çalışan fəalları Azərbaycan xalqından hər həftə Ərcdən görüş etməkçiləri ilə onu qorumalarını istədilər. Çünki Azərbaycanın mədəni-kütlür fəalları Təbrizdə Ərc qalasının təhlükəli vəziyyətdə olduğuna diqqət çəkib Azərbaycan xalqından hər həftə şənbə günləri Arç qalasına gedib oradan görüş etmək və selfi çəkməklə İran hökumətinə Azərbaycanın tarixi əsərlərinin önəmli olduğunu xatırladaraq, eyni zamanda İranın ittihadat və əmniyat gücləri və müsəllah xeyriyəçiliyi sorumluuları və tərəfsiz qalan miras fərhancı sorumluularına dəyərli tarixi əsərlərimizin aradan aparmalarına hər həftə görüş etməkçiləri ilə mane olmalarını istədilər. Xatırlatmalıyıq ki, İran hökumətinə bağlı olan Musalla xeyriyyəsinin sorumlu vəzifələri tərəfindən Tebrizin Ərc qalası və Fətollayevin evi olan bölgədə tarixi əsərlərin zərər görməsinə Azərbaycan xalqının məclisdəki nümayəndələri və rəsmi mediyaları indiyə qədər saxsız qalıblar. İranın sosioloq əncəmənində "Milli dil, fürsətlər və çalışdılar" adlı oturum keçirildi. Şənbə günü, Bəhman ayının 23-də "İranda dillərin araşdırması" və millət dil qonusunda xanım Sarı Nurmuhammedinin sorumluluğu ilə keçirilən oturuma doktor Rahim Məmmədi, doktor Leyla Ərdəbili və doktor Seyid Cavad Miri də qatılmışlar. Doktor Cavad Meiri bu oturumda İran'da dil məsələsinin əmniyyət və siyasi olduğuna işarə edib artırdı. Dil qonusunu akademik çərçivədə danışmadan öncə bu məsələ əmniyyət və siyasi baxışlardan arındırılmalıdır. Doktor Cavad Meiri sözlərinin davamında İranın çeşidli dillərdə danışan xalqlarına işarə edib dedi: "İran'da var olan bütün dillər milli dillərdir." Və məşrutiyyət dövründə Fars dilinin İranın rəsmi dil seçilməsinə baxmayaraq Fars dili yalnız İranın milli dillərinin biridir, deyə davam etdi. Milli Dil Fərhandəştanı qurumunda İranda milli dillərin hamısını araşdırmaq və cüzləndirmək lazımdır. Tərs halda bu qurumun adı rəsmi dir Fərhançistanına çevrilməlidir. Doktor Cavad Meyri sözlərinin sonunda çolçuluq siyasətiriyə yetişməmiz üçün asimilasiyon politikasından vaz keçməliyik dedi. İran hökumətinin Ərəğa elektrik verməsi Xuzestanın su və elektrikinin kəsilməsinə səbəb oldu. 2 gün öncə İran hökuməti elektrikin bir bölümünü ərağa verməsi ilə Xuzestanda elektrik və suyun kəsilməsinə səbəb olub. 11 şəhristanın oxulları və idarələri bağlandılar. İran hökuməti sorumlu vərları elektrik və suyun kəsilməsini havanın toz toprağı ilə bağlı olduğunu açıqladılar. Ancaq nəticəcün bu olaydan öncə və sonra havanın günəşli və təmiz olduğu bəirltirilibdir. Niru başkanlarından bir sorumlu Xuzestanın su və elektrik kəsilməsinin əsas nədənini Ərəğə göndərilən elektriklə bağlı olduğunu söylədi. Xatırlatmalıyıq ki, Əhvaz bölgəsi İranın 35% elektrikini ürətən, su, neft və qaz qaynağı olan və əkin və tarıma müsahid olduğuna baxmayaraq, Ərəb xalqı İran hökumətinin şovinist siyasətləri və zülmlərinə məruz qalıblar. Suları tül olan fars bölgələrinə göndərilməcdir. Petrol və qaz mənfəətlərinin az qismi belə yoxsulluqda yaşayan ərəb xalqına xərclənmiş. İndi də elektrikləri Əraq'a göndərilməklə susuz və elektriksiz qalıblar. Əraq Cumhurbaşkanı: "İran bizim ölkəyə silah və mühümmat yardımı edir və nizami məshavirlər verməcdir." dedi. Çetən həftə Əraq Cumhurbaşkanı Fuad Məsum İran'a səfər etdiyində xəbər ajansları ilə reportajında İranın Əraqdaçı roluna işarə edib dedi: "İran dövləti Saddam dövründə Saddam əleyhinə etdiyimiz mübarizələrdə Əraq millətindən himayət edib və son illərdə belə hər zaman Əraq xalqının yanında olubdur." Daş ilə savaşmaqda və Əraqın yeni dövləti qurulmasında hər zaman bizə silah və mühimmət yardımı edibdir. O dedi bizimlə İranın işçisi üçüncü ölkə əleyhinə çalışmaq olmayıb, bəlkə İran və Əraq millətinin mənfəətləri və çıxarları üçün olubdur. Əlar Cumhurbaşkanının iki ölkənin millətlərinin çıxarları olduğu çalışmalardan danışması o haldadır ki, İran xalqının bucəsindən, özəlliklə türk ustanların azbucələrindən ən çox Ərağın Ətebat aliyatına İran hökumətinin yardımları, Əhvaz və Xuzestanın su və bərqlərinin çatılmasına baxmayaraq, Əraqa elektrik göndərmə və İran xalqının pulu ilə Əraqda savaşları orqanizə etmək hamısı Əraq xalqının mənfəətinə və İran xalqının ziyanına olduğunu göstərməkdədir. Ərağın baş-baxanı İran ilə Amerikanın arasında problemlərdə Əraq tərəfsiz qalacaqdır dedi. Ərağın baş-baxanı Heydər Əbadi Amerika dövlət başkanı Tramp ilə telefon təmasından sonra son günlərdə İran və Amerika arasındakı yaranan problemlərdə Ərağın tərəfsiz qalacağını açıqladı. Amerika prezidenti Tramp 23 fevral günü İran qonusunda Koweitin əmiri Şeyx Sabahül Əhmədülzəbər və Səbə, Qətərin əmiri Şeyx Təmim ibn Hamdansan və Əraqın başpaxanı Heydər Əbadi ilə telefonu danışması olubdur. Xatırlatmalıyıq ki, İran hökuməti mühərrik dənəmələri ilə bölgədə savaşlara nədən olmaq və terror hücullarına yardım etməklə bir çox ölkələrin tepkilərinə səbəb olubdur. Ancaq Əraqın Cumhurbaşkanı Fuad Məsumun İranın Ərağa mali və silah yardımlarından söz etdiyində İranı dost kimi göstərməsi, Ərağın baş-baxanı Heydər Əbadinin Amerika ilə İran arasında Ərağın tərəfsiz yerdə qalacağı sözləri olduqca düşündürücüdür. Neçə qısa xəbər. Eşraq Sosiokültüral Qanunun Zəngin dərəcəsinin 15-ci sayısı Zəngən Universitetində yayıldı. Toyuqbulaq sulduz dəmir yolunun açılışı sorumluuların cəlmədiqləri üçün gerçəkləşmədi. Əhvaz şəhərinin divarlarında Yaşasın Cənubi Azərbaycan, yaşasın Bələdçistan, yaşasın Əl-Əhvaz şüarları yazıldı. Bir sonrakı gündəm xəbər edəc. Allahın əmanındadır.